Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billah el-aliyyil azim. Ve uhayna ila ummi Musa en erzi'ih fe iza khifti aleyhi fe elqihi fil yem ve la tehafi ve la tehzeni inna radduhu ileyki ve ca'iluhu minel mürselin. Söhbetimiz yetişti bu ayeye. Allah Teala xitab eliyor ki, biz Həzrəti Musanın anasına vəhiy elədik ki, o uşağa süt verginə. Fəiza xifti əleyhi fəəlqihi filiyəm. Əgər bu uşaq üçün qoxsun, onu dənizə atginən, ki, məqsəd Nil çayına atginən, vələ təxafi, vələ təhzəni. Sən heç nədən də qoxma, heç nədən də məyus olma yinə. İnna radduhu ileyki, biz onu sənə qaytarıcıyik. Və cailuhu minəl mürsəlin və biz onu peyğəmbərlərdən eləyicəyik. Bu ayədə Allah Teala ötən ayədə dediyi iradəni açıq aydın nümayiş etdirir və onun nümunəsini göstərməyi istəyir ki, Allah Teala ilk ayədə ki, Musa ilə Firavunun vədəsini verdi ki, biz sənə Musa ilə Firavunun əhvalatını oxuyuruq. İlk o əhvalatın birinci hissəsidir ki, Allah Teala Həzrəti Musanın ən zəif və ən aciz vaxtını, Firavunun isə ən qüdrətli və iqtidarının ən o uca zirvəsində dayandığı vaxtdan başlayır bu əhvalatı nəql eləməyə. Əhvalatın da xülasəsi budur ki, Həzrəti Musanın anası hamilə olduğu müddətdə hamiləliyi gizli qalmışdı. Heç kimə məlum deyirdi Allah-u Teala Həzrəti Musanın da hamiləliyini, anasının hamiləliyini həqiqətdə gizli saxlayıb və ki, o vəziyyət ki, cəmiyyətdə var idi, oğul uşağı, dünyaya gələn oğul uşaqların hamısını qətlə yetirirdilər. Ona görə Musanın anası təşvişdə idi. Amma bunun qibti tayfasından rəfiqəsi var idi. Bu uşaq dünyaya gəlməyi istəyən anda bunun dalıcan adam yolladı və bu xanım gəldi. Allah Teala Həzrəti Musanın məhəbbətini bu qabilə xanımın yüreğinə salır və elə məhəbbəti bu xanımın qəlbini əhatə eləyir ki, qadın özü etiraf eləyir ki, mən bunu bu uşağın dünyaya gəlişini dövlət məmurlarına xəbər vermək niyyətində idim. Uşaq ki, dünyaya gəldi, bu cürlə gözəl göyçək uşaq, bu uşağın məhəbbəti qəlbimi əhatə elədi, qəlbimi fəth elədi. Mən o əvvəlki düşüncəmdən vaz keçdim və fikrimdən daşındım. Deyir Allah Teala Həzrəti Musanın anasına vəhiy elədi. Ayədə məqsəd, yəni ilham elədi. Bunu süt verginə, bu uşağı əmizdirginə və atginə suya. Həzrəti Musanın anası deyir, getdi, dülgər var idi yaxınlıqlar, o da qipti. Yəni Firavunun adamlarından, Firavunun tayfasından idi. Həzrəti Musanın anası o şəxsdən, o dülgərdən bir sandıq düzəlməsini xahiş elədi. Sual elədi ki, bu sandığı nə edirsən? Həzrəti Musanın da anası yalan danışa bilmədi, açıq aydındır ki, biz bu niyyətlə bunu düzəlmək istəyirəm. Açıq aydın əhvalatı dedi. Deyib, bu şəxs də bunu eşitcək, tez getdi dövlət məmurlarına xəbər verməyə, amma dili tutuldu, danışa bilmədi. Əllə, əyaqla, hey, çalışdı, başa salsın, deyir, həmin bu dövlət məmurları da belə başa düşdülər ki, bu bizə ələ salır. İstehzana buna yanaşıb, bu insanı döyüb qoğladılar. Amma bunlardan uzaqlaşandan sonra deyib, bu kişi yenə də gəldi, dili açıldı, yenə də danışdı. 2-3 dəfə deyib, bu əhvalat təkrar oldu. Deyib, kişi başa düşdü ki, burada başqa bir şey var. Təklifini qəbul elədi və onun üçün sandıq düzəltdi və sandığı verdi. Həm o qabilə qipti xanım, qipti xanımın vasitəsi ilə Həzrət Musa dünyaya gəldi və həm qipti bir dülgərin vasitəsi ilə sandıq düzəldi. Həzrəti Musanı o sandığa qoydu. Allahın izni ilə, Allahın göstərişi ilə Həzrəti Musanın anası bu sandığı qoydu
suya, Nil çayına və Nil çayı bunu apardı. Allah Taala Həzrət Musanın anasına bəyan eləyir ki, bu uşağın da gələcəyindən qorxma ginən, uşağın batmasından, suda xərq olmasından və suda tələf olmasından da sən qorxma ginən. Vəla təhzəni və bu uşağın ayrılığından da qəmqüssələnmə ginən, kədərlənmə ginən ki, yeni dünyaya gəlmiş övladından sən uzaqlaşırsan, onu sən suya atmaq məcburiyyətində qalmışsan. Bunun da gələcəyindən bu cürünə qəmqüssələnmə ginənlər. İnna radduhu ileyki. Biz həqiqətən də təkid edirik Allah Taala ki, bu uşağı sənə qeytəricik və cailuhu minəl mürsəlin. Hətta bunu peyğəmbər də eləyəcəyik. Həqiqi mənada öz iradəsinin qələbəsini nümayiş elətdirir Allah Taala. Buyurdu ki, fəəlqihi filiyəm. Bizim üçün bu əmir, bu göstəriş bəlkə də ağla sığmayandır ki, yeni dünyaya gəlmiş uşağı suyun üzündə tək tənha qoyduqda necürünü bu uşaq xilas ola bilər, necürünü bu uşaq Allah Taala bunu yenidən mənə qaytara bilər bir müddətdən sonra. Amma Allah Taalanın hikmətidir və Allah Taalanın əmirlərini icra eləməkdən də heç vaxt qorxmamalıyıq. Əgər Allahın hökmüdürsə, Allahın əmridirsə, Allahın əmrini icra eləməkdən heç vaxt çəkinməməli, kədərlənməməli, qəmqüssələnməməli və bilməliyik ki, Allah Taala əmr eləyibsə, Allah Taala göstəriş veribsə, deməli bunun hikməti vardır. Hikmət əsasındadır və xeyir məsləhət də elə bu göstərişlərdir ki, Allah Taala buyurdu ki, la təxafi, sən qorxma ginə, sən mən dediyimə əməl elə və heç nədən qorxma və la təhzəni və heç nədən səni qəmqüssələndirməsin. Allah Taala yolunda verilən heç bir şey itmir. Nə tənha itmir, bəlkə də insanın özünə qeydir və qeyddiyi halda da daha əzəmətlə, daha möhtəşəm qeydir. Həzrət Musanın anasına Allah Taala əmr eləyir ki, bu uşağı at, bu uşaqdan sən keçməlisən, bu uşağı verməlisən və bu dəryaya tapşırmalısan bu uşağı. Allahın göstərişidir. Və bu göstərişə əməl elə, əgər əməl eləsən, biz onu sənə qeytəricəyik. Nə tənha qeytəricəyik ya? Bəlkə de cailuhu minəl mürsəlin. Ən gözəl surətdə qeydəyəcəyik. Bunu Peyğəmbər məqamına qədər biz ucaldıcıyıq. İnsan buna diqqət eləyə. Digər bir mətləb ki, bu ayədən istifadə eləmək mümkündür. O da budur ki, Allah Taala bəzən insanlara qeybdən xəbər verib. Belə deyir ki, qeybi heç kim bilməyə. Allahın istədiyi insanlar qeybdən agah olub və qeybdən məlumatlı olublar. Bu ayədə Allah Taala Həzrəti Musanın anasına buyurur ki, biz onu Peyğəmbər təyin eləyəcəyik. Qeyb Allaha məxsusdur, Allahındır. Amma Allahın olduğu halda da Allah öz bildiyi və məsləhət bildiyi insanlara bu qeybdən müəyyən bir hissəni göstərib, başa salıb və xəbərdar agah eləyib. Allah Taala'dan istəyir, inşallah Allah Taala bizi İslam din maarifindən uzaq salmasın.